Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi studiyamızda. Murad bəy, elə istəyərdim ki, son informasiyaları verdik. Merkelin açıqlamasını, Slovakiyanın etirazlarını. Bundan başlayaq ki, Angela Merkel də özündən sonra gələnləri günahlandırır. Bir tərəfdən Slovakiyanın baş naziri də deyir ki, Rusiya ilə biz savaşmamalıyıq, müharibəni dayandırmağa çalışmalıyıq. Hazırda baş verən hadisələrə nəzər getirdikdə, axı Avropanın müharibəni dayandırmaq üçün imkanları varmı? Yəni, Slovakiyanın baş nazirinin iddia etdiyi bir durumdan danışa bilərikmi bugün üçün? Bundan əvvəl siz sadaladınız Angela Merkel'dir, Slovakiyanın baş naziridir və bəzi başqa bir neçə dövlətlər var idi ki, onların mövqeyi Avropanın mövqeyindən fərqli olur və çox zaman ümumi sözlər arxasında, məsələn, müharibənin dayandırılması, insanların tələfatın qarşısında alınması və s. Əsas müharibənin səbəbkarı, müharibəni başlayan, müharibəni bu günə dayandırmaq istəməyən, həyata keçirdən Rusiyanı diqqətdə yayındırmaqdır. Biz dəfələrlə görmüşük. Məsələn, bundan əvvəl siz Slovakiya baş nazirinin çıxışlarını deyirdiniz. Bəli, bu günlər müharibə dayana bilər. Burada heç Avropanın başqa ölkələrin, onun dediyi kimi anti-Rusiya mövqedə dayanan dövlətlərin heç iştirakına ehtiyac yoxdur. Rusiya beynəlxalq qanunvericiliyə uyğun olaraq BMT-nin, ATƏT-in öz üzərinə götürdüyü, Rusiya tərəfindən öz üzərinə götürdüyü öhdəliklər, yəni Ukraynanın ərazi bütövlüyünü tanımaq şərtinə, silahlı qüvvələrini Ukrayna ərazisinə çıxadan kimi o dəqiqə müharibə dayanacaq. Burada başqa bir şey yoxdur. Sadəcə olaraq sadaladığınız bəzi liderlərin, indiki liderlər və keçmiş liderlərin çox güman ki, müəyyən Rusiya ilə bağlılığı var idi. Məsələn, bir günlər Slovakiyadan biz danışırsa, Slovakiya Rusiyadan güzəştli şəkildə enerji daşıyıcılar alır. Maraqlar var yəni burada. Bəli. Angela Merkel'e qalanda, Angela Merkel də vaxtı ilə apardığı siyasət məsəl üçün Almaniya kimi Avropada güclü və dünyada iqtisadi cəhətdən çox güclü dövləti enerji baxımından Rusiyadan asılı hala salmışdı. Mənim yadımdadır, mən Almaniyada səfərdə olanda orada böyük müzakirələr gedirdi. Almaniyanın atom enerjisi ilə bağlı, inkişafı ilə bağlı, yaşıl enerji ilə və s. Amma Angela Merkel'in siyasəti dövrü məhz Almaniya sənayesini Rusiyanın enerji daşıyıcılarına bağlılığını həddindən artıq çox gücləndirmişdi. Və son dövrlər biz görürük ki, uzun müddətdir, məhz Almaniya bu asılılıqdan yayınmaq çalışır, tədbirlər görür və s. Ona görə mən hesab edirəm ki, o liderlərin dediyi fikirlər həqiqəti əks etdirmir. Yenə də deyirəm, bu günləri vəziyyət elədir ki, əgər müharibəni dayandırmaq istəyirsə, görürük ki, Rusiya tərəfi bunu müxtəlif yollarla çalışır, davam eləsin. Sadəcə bir yolu var, Ukraynanı gücləndirmək lazımdır. İstər siyasi baxımdan, istər hərbi baxımdan, istər maliyyə baxımından. Bu amillər, mən hesab edirəm ki, ən ciddi faktor olacaq ki, müharibə dayandırılsın. Murad bəy, sizin də vurğuladığınız kimi bugün yeganə çıxış yolu kimi o göstərilir ki, Ukrayna gücləndirilməli, Rusiya ilə savaşa biləcək vəziyyətə gətirilməlidir. Və Ukrayna prezidenti Volodymyr Zelenski də deyir ki, baş verən bu hadisələr fonunda əslində Zelenski vurğulayır ki, Putin qərbə gülür və çünki ciddi bir addımlar atılmır, ona qarşı hansısa bir sərt tədbirlər görülmür. Baş verən hadisələrə sadəcə olaraq Putin kənardan baxır və gülür. Zelenskinin son şərhi bu məsələlərlə bağlı bununla əlaqədardır. Doğrudan da bugün baş verən hadisələr Rusiya tərəfindən izləniləndə necə görünür? Yəni doğrudan da Qərbin Ukraynaya kifayət qədər dəstəyi varmı, yoxsa gülünc doğuracaq mərhələdədir? Gəlin bu məsələləri bölək və hissə-hissə şərh eləyək. Zelenskinin çıxışlarının əsas məqsədi bu sahədə siyasi xarakter daşıyır. Zelenski maraqlıdır ki, mümkün qədər Qərb və Amerika Birləşmiş Ştatları Ukraynaya dəstək versin. Və bilirsiniz ki, Qərb ölkələrində, ABŞ-da dövlətlərin qərar qəbul eləmək şərti həddindən artıq ictimai fikirdən asılıdır. Yəni orada seçkilər olur və s. Bu baxımdan orada olan əhalilər, seçicinin mövqeyindən bir çox şey asılıdır. Ona görə Zelenski daimi olaraq bilirsiniz ki, dünya mediası hər zaman diqqətlidir onun çıxışlarına. Bu ondan istifadə edib öz təbliğatını həyata keçirdir ki, Ukraynanın təminatı daha da gücləndirilsin. Amma bu gülünc ola bilməz ona görə ki, əgər bu vaxta qədər Qərbin, ABŞ-ın Ukraynaya dəstəyi olmasaydı, Ukrayna bu günləri Rusiya kimi dövlətin qabağında dayana bilməzdi. Kifayət qədər dəstək olub.
Amma əlbəttə ki, müharibənin dayandırılmasına, Ukraynanın qısa müddətdə öz sərhədlərinə qayıtması məsələsində, bəli, biz vaxtilə Biden hakimiyyəti vaxtı görmüşdük ki, nə qədər vədlər verilmişdi. Mən hətta onları sadalaya bilərəm bəzilərini. Yadımdadır, mənim Polşada bir görüş var idi. Dövlət katibi Blinken o vaxt ki və müdafiə naziri gəlib orada elan elədilər. Tankların verilməsi, silahların verilməsi və s. Təntənəli şəkildə bu həyata keçildi. Amma qayıdandan sonra bunların heç birini vermədilər. Yadınızdadırsa F-16'larla, Abrams tanklarla bağlı nə qədər Ukraynaya əziyyət verdilər. Yəni vaxtilə o silah-sursatlar o zaman verilsəydi, əlbəttə ki, qısa müddətdə Ukrayna çox nail ola bilərdi. Amma yenə də təkrarlayıram ki, kömək olub ki və davam eləyir bu günləri ciddi şəkildə ki, Ukrayna bu günləri cəbhə bölgəsində biz görürük ki, Rusiya artıq əməliyyatda keçirdə bilmir. Son yay hücumu gördük ki, hər hansı bir nəticə vermədi və artıq Rusiya keçib başqa bir üsula, sadəcə olaraq Ukraynanın müxtəlif mülki obyektlərinə zərbələr endirir. Murad bəy, o dönəmlərdə də biz şərhlər təqdim edirdik. Təqribi bu istiqamətdə verilirdi ki, Avropa müharibənin sürətli şəkildə bitməsini, ümumiyyətlə Qərb sürətli şəkildə bitməsini istəmir. Çünki müharibənin uzanması onların da maraqlarının müəyyən qədər xidmət eləyir. Həm Rusiya yavaş-yavaş zəifləyir, həm də digər tərəfdən Ukraynaya da birdən həmin o silah-sursat verilmir. Yəni ciddi bir maliyyə də ayrılmır. Bu məsələ üzərində də fikrinizi alacağım. Amma bir də səhər saatlarından verilən bir xəbər var ki, Ukrayna Krıma pilotsuz uçuş aparatları ilə gecə saatlarında zərbələr endirib və ciddi yanğınlar da baş verib. Bu müstəvidə biz hər zaman Ukraynanın addımlar atmasından sonra Rusiyadan da hansısa bir sərt tədbir görürük. Bunun bir narahatlığı da var. Sizcə Ukrayna əgər Krımda neft zavodunu ateşə tutubsa və belə bir proses yaşanıbsa, Rusiya bunun qarşılığında daha sərt bir addım atarmı? Nə qədər, hansı həcmdə? Düşünürəm ki, indi cəbhə bölgəsində belə bir vəziyyətdir. Xüsusi olaraq Rusiyanın potensialını da nəzərə alsaq, zərbə endirmək potensialını biz görürük ki, Rusiyadakı əvvəlki imkanlar yoxdur. Belə bir imkan yoxdur ki, ondan bu vaxta qədər istifadə eləmək. Bir dənə qalır yəni nüvə silahından istifadə eləmək. Yəni başqa növ döyüş üsullarından demək olar ki, hamısından istifadə olunub. Sadəcə olaraq biz görürük, vaxtaşırı hətta Rusiya bir neçə gün hər hansı bir zərbələr endirmir. O çalışır, o dronların, istehsal elə dronların sayını toplasın, raketləri toplasın. Qəflətən birdən böyük sayda ateş eləsin ki, Ukraynanın hava hücumunda müdafiə sistemi bir çox zərbələrin qarşısını ala bilməsin. Murad bəy, çox üzr istəyirəm. Siz danışarkən xahiş edəcəm, həmin kadrları yenidən ekrana gətirək. Yəni, Krıma hücum etmə, dronlarla hücum etmə görüntülərini tamaşaçılarımız izləsin. Murad bəy, buyurun, üzr istəyirəm. Bəli, Krımla bağlı bu günləri məlumatlar gəldi. Feodosiya şəhərində böyük neft emalı zavodu, əgər səhv eləmirəmsə, ya neft bazasıdır, zərbə endirilib və ora bir neçə dəfə zərbələr endirilib. Yəni, Ukrayna biz görürük ki, artıq son dövrdə, çox güman ki, Amerika Birləşmiş Ştatlarının razılığı ilə Rusiyanın enerji sektoruna, xüsusi olaraq neft təminatı sektoruna ciddi zərbələr endirilib. Artıq bu rəqəm ona gəlib çatıb ki, 40%-a qədər benzin istehsalı edən neft ayırma zavodları zədələnib. Və Rusiya ərazisində biz artıq bir çox görüntülər var, görürük ki, benzinlə təminat çətindən artıq müəyyən regionlarda ağırlaşıb, qiymətlər kifayət qədər artıb. Bu da Rusiyanın iqtisadiyyatına təsir eləyir, Rusiyanın əhalisinin müharibəyə yanaşmasına təsir eləyir. Bu faktorlarda hesab edirəm ki, Ukrayna tərəfi çəkinməyəcək və davam eləyəcək. Hətta bu yaxınlarda Belqradda biz gördük, bir neçə zərbələr endirib, Belqrad bu günləri işıq təminatından məhrum olunub. Və Ukrayna tərəfi də elan eləyib ki, əgər Rusiya tərəfi əvvəllər olduğu kimi qış mövsümü qabağı bizim enerji təminatımıza zərbələr endirəcəksə, biz hətta da Moskvaya da bunu endirə bilərik və artıq Ukraynanın əlində bu tədbirləri həyata keçirmək üçün imkanlar da var. Yəni, o cür əməliyyatları həyata keçirmək pilotsuz uçuş aparatları mövcuddur. Murad bəy, bir də son günlərin ən çox danışılan bir mövzusu var, dron divarı.
və bunu tənqid edənlər də az deyil. Bu təhlükəsizlik çətirinin altında bir araya toplaşmaq istəyənlər də Avropanın bir qismi hesab edir ki, bu effektiv olmayacaq, amma ən azından biz indiki vəziyyəti diqqətə saxlasaq, demək olar ki, əksər Avropa ölkələrinin üzərində bu dronlar uçur. Rusiya düzdür, bunu boynuna almır, amma alternativ də yoxdur ki, kim bu dronları uçura bilər ki, və hücum xarakteri daşımır əslində. Bu dronlar sadəcə əhali arasında təşviş yaratmaq və Avropanı çəkindirmək mahiyyəti daşıyır. İstərdim ki, biraz bu dron divarı məsələsindən danışaq ki, dron divarının yaradılması Avropanı bu təhlükədən xilas eləyə biləcəkmi? Eləcə də Kiyevi deyək, Ukraynanın. Siz düzgün vurğuladınız. Bu dron hücumlarının böyük əksəriyyəti psixoloji xarakter daşıyır. Bilirsiniz ki, son dövrlər Ukraynanın hərbi silah-sursatla təminatı məsələsində Amerika Birləşmiş Ştatları silah-sursatı verir, amma onun maliyyə dəstəyini Avropa dövlətləri ödəyir. Məsələn, Daniyadır, Norveçdir, İsveçdir və s. Və fikir verin, həmən dron hücumları məhz o maliyyə imkanları ödəyən dövlətlərin ərazisində baş verir. Yəni, buradan belə bir fikir söyləmək olar ki, Rusiya tərəfi sadəcə olaraq o dövlətlərdə bu cür hərəkətləri etməklə, o dövlətlərin yenə də qayıdıram əvvəlki fikrimə, əhalinin içində belə bir fikir yaratmaq istəyir ki, sizi də müharibəyə cəlb olunursunuz, sizin üçün də gələcəkdə təhlükə olacaq. Yəni, onlar öz hökumətlərinə təzyiq eləsinlər, bu yardımların qarşısını alsınlar. O ki, qaldı texniki cəhətdən dron divarının həyata keçirilməsi, bilirsiniz, Avropanın kifayət qədər bunun üçün maliyyə imkanları var və texnoloji baxımdan da kifayət qədər imkanları var. Bu günləri Ukraynanın əldə elədiyi, nailiyyət əldə elədiyi dron məsələlərində onun texnoloji baxımdan hamısını Avropa təmin edib. Amma qərar vermək məsələsi Avropa dövlətlərində biz dəfələrlə görürük ki, bu həddindən çox kifayət qədər vaxt aparır müzakirələr. Bu baxımdan təhlükəni nəzərə alaraq çox güman ki, bu və digər formada və burada qeyd eləmək lazımdır ki, Ukraynanın təcrübəsindən də istifadə olunması söhbəti gedir. Bu dronların hücumuna qarşı, dron divarı olmasın adı, dronların hücumuna qarşı hansısa bir ciddi, effektiv addımlar əlavə olunacaq. Məsələn, biz bilirik ki, artıq Böyük Britaniya tərəfindən qırıcılar göndərilib Rusiya sərhədlərinə yaxın ki, o dronların zərbələr endirsinlər və s. Murad bəy, bir də xəbər var, Rusiya Müdafiə Nazirliyindən yayımlanıb. Qeyd olunur ki, Rusiya hava hücumundan müdafiə qüvvələri ölkə üzərində Ukraynaya məxsus olan 251 pilotsuz uçuş aparatları vurublar və məlumatda xüsusilə də diqqətə çatdırılır ki, təkcə Krımda 40, Kurskda 34, Belgradda isə 30 PUA vurulub. Belə görünür ki, vəziyyət yenidən kritikləşib. 251 PUA Rusiya hava hücumundan müdafiə qüvvələri tərəfindən ölkə üzərində vurulub. Amma digər tərəfdən Ukrayna ərazilərinə də atəş açılır. Xarkov atəşə tutulur və şahid dronları da burada zərərsiz hala gətirilib. Ümumiyyətlə, ona yaxın partlayış səsi eşidilib Xarkovda. Bu da elə yeni bir xəbərdir və hücumun İran istehsalı olan şahid PUA-ları ilə həyata keçirildiyi qeyd olunur. Son məlumatları təqdim etdim. Murad bəy, istərdim ki, bunun üzərindən danışaq. Bir tərəfdən Rusiya deyir ki, bizim ərazilərimiz atəşə tutulur. Digər tərəfdən Ukrayna tərəfindən açıqlamalar verilir ki, İran istehsalı olan şahid dronları ilə ərazilərimizi atəşə tuturlar. Bu gərginliyin səngiməsi gözlənilirdi, amma biraz da artır. Hansı mərhələyə qədər sizcə bu müharibəni bu templə aparmaq imkanları var tərəflərin? Biz görürük ki, artıq bu 21-ci əsrin müasir müharibəsi gəlib o səviyyəyə çatıb ki, artıq dövlətlər arasında ən vacib faktorlardan biri məhz pilotsuz uçuş aparatları vasitəsilə müharibə aparmaqdır. Cəbhə bölgəsində biz görürük ki, Rusiya özünü elan elədiyi dünyada ikinci ordu kimi Ukraynanı bir həftə ərzində ala biləcək ordu uzun müddətdir, artıq birazdan 4 il olacaq. 4 ilə yaxındır ki, cəbhə bölgəsində hər hansı bir nailiyyətə əldə eləyə bilmir. Və bu onun göstəricisidir ki, artıq əvvəlki döyüş üsullar işləmir. Və bu baxımdan məhz üstünlük bu dronlara verilir. Siz qeyd elədiniz vurulan dronların sayı. Bilirsiniz, dron hücumları indi elə taktikalardan istifadə olunur ki, birdən böyük sayda dronlar göndərilir. Onların içində xüsusi dronlar var ki, hansı ki döyüş başlıqları daşıyır. Amma böyük əksəriyyəti yalançı dronlar olur ki, hava hücumundan müdafiə sisteminin resurslarını özünə cəlb eləsin. Bu baxımdan yəni vurulanların sayı çox ola bilər. Amma nəticə etibarilə o, məsələn, 500 dənə göndərilən
drondan bir 50'si gedir hansısa nöqtəyə çatırsa, bu artıq effektiv sayılır. Məsələn, bir şeydə toxunmaq lazımdır. Bu günləri Ukrayna çox ciddi irəliləyişlər əldə edib. Məsələn, bilirsiniz ki, elan olunmuşdu ki, Ukrayna tərəfi Neptun tipli qənətli raketi artıq istehsal eləyib və onu istifadəyə başlayıb. Deyilənə görə artıq Krımda o istifadə olunub. Bilirsiniz, o çox ciddi silahdır. O, Amerika Birləşmiş Ştatlarının Tomahawk silahına uyğun bir silahdır, amma ondan qat-qat güclü başlığa malikdir. Məsələn, Tomahawk'ın başlığı 300 kilodursa, bu Neptunun başlığı 1150 kilodur döyüş başlığı. Bilirsiniz, 1150 kilo birisi də deməkdir, tamaşaçılar aydın olsun. Gəncəyə ermənilər tərəfindən atılan Elbrus raketin başlığı 950 kilo idi. Yəni, bu raketin 3000 kilometrə qədər uçmaq imkanı var və hava ucumundan müdafiə sistemləri yayınmaq imkanına malikdir. Bu, həddindən artıq ciddi zərbi. Bilirsiniz, bir var, dronla vurasan, onun başlığı harada olsun 20-30 kilo patlayıcı maddə, bir də var ki 1150. Yəni bunlar həddindən artıq çox ciddi amildir və siz soruşsunuz ki, hansı mərhələyə keçəcək? Çox güman ki, bundan sonra bax, növbəti mərhələ daha da ağır silahlardan istifadə olunacaq. Bir də istəyərdim ki, əslində Murad bəy, Birləşmiş Ştatların mövqeyi maraqlıdır bugün. Birləşmiş Ştatlar əvvəlcə Rusiya ilə yumşaq dillə danışdı, indi yenidən Ukrayna tərəfindən çıxış eləyir. Amma Zelenskini görünür hələ də bu mövqe tam qane etmir ki, tənqid dolu mesajlar göndərir. Az öncə səsləndirdiyim mesajlar istiqamətində, yəni yetərincə təzyiq göstərmədiyini vurğulayır Qərbin bugün Rusiyaya. Sizin fikrinizcə Amerika Birləşmiş Ştatlarının mövqeyi Avropa İttifaqı ilə eyni nöqtəyə gəlib çıxacaqmı? Avropa İttifaqı özü üçün təhlükə hiss edir və hazırda təşviş içindədir. Dronlar uçur ən azından səmasında. Nə qədər hansısa bir hücum xarakteri daşımasa da sabah kim deyə bilər ki, bunlar hücum xarakteri daşımayacaq? Birləşmiş Ştatlar ise biraz daha sakitdir. Düzdür, Ukraynaya yönəlik açıqlamalar verir, amma Donald Trump'ın sabah necə qərar verəcəyini də heç kim proqnoz eləyə bilmir. Sizcə artıq Avropa İttifaqı və Birləşmiş Ştatların bu yolda birgə irəlilədiyini tam olaraq görəcək, yoxsa yenə də dəyişikliklər, fikir ayrılıqları yaşanacaq? Əlbəttə ki, tam olmayacaq. Bunun üçün obyektiv səbəblər var. Onlardan biri də Donald Trump'ın dəfələrlə deyirdi ki, bizlə Avropanın arasında böyük bir okean var və o baş verən təhlükələr, Ukrayna üçün olan təhlükələr, Avropa üçün olan təhlükələr Amerika Birləşmiş Ştatları üçün o qədər də vacib faktor deyil. Və bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının Donald Trump'ın seçimində həddindən artıq ciddi MAGA cəmiyyəti, MAGA qurumu, MAGA hərəkətinə daxil olan insanlar təsir ediblər və MAGA hərəkəti də məhz Amerika Birləşmiş Ştatlarının resurslarını ancaq Amerikanın daxili vəziyyətini yaxşılaşdırmağa nəzərdə tutulub. Və bu daxildən Amerika Birləşmiş Ştatlarının prezidentini təsir edir. Amma başqa baxımdan da Donald Trump dəfələrlə deyib ki, Avropa bəli, təhlükə qarşısındadır, amma Avropada öz imkanlarından böyük maliyyə imkanları var. Məsəl üçün, bu günlər Avropa ölkələri Rusiya ilə qaz da alırlar, neft məhsulları da alırlar, alver edirlər. Amma təhlükəsizliyə qalanda, müdafiə üçün qalanda xərcləri bilirsiniz də o 5%-ə qaldırmaq, büdcənin 5%-ə qaldırmaq xərclərlə bağlı Donald Trump'la Avropa arasında nə qədər münaqişələr olub. Yəni bu da vacib faktordur, hansı ki onların mövqelərini fərqləndirir. Amma Ukrayna ilə bağlı görürsünüz ki, onlar belə bir formula qruplar. Amerika Birləşmiş Ştatları silah-sursatla təmin eləyir. Amma bunun maliyyə tərəfini Avropa ölkələr ödəyəcəklər. Son dövrdə biz görürük ki, artıq son 6 ayda bu sistem, bu mexanizm işləyir. Murad bəy, təşəkkürümüzü bildiririk sizə. Minnətdarıq studiyamıza gəldiyiniz üçün. Rusiya-Ukrayna müharibəsi ilə bağlı hazırda vəziyyət ürəkaçan olmasa da ən azından proqnozlar təqdim etdik. Bir də minnətdarıq sizə. Sağ olun.